Azərbaycan qeyri-hökumət təşkilatları Bakı şəhər salma həftəsinə fəal başlayıb. Paytaxtda Qarabağ və Şərqi Zəngəzurda urbisit, mina çirklənməsi və dirçələn həyat mövzusunda fotosərgi və Xəzərin sahilində adlı intellektual çempionat keçirilib. Tədbirlər böyük maraqla qarşılanıb. Bugünkü bu sərgimiz mina qurbanlarına, eyni zamanda işğaldan azad olunan ərazilərimiz və daha sonraki quruculuq işlərlə bağlı olan bir sərgidir. Mina qurbanlarına bağlı bizim sərgimiz artıq bir neçə ilimiz bunu həyata keçirir. 2024-2025-ci illərdə biz Avropanın 5 ölkəsində 6 şəhərində biz bunu həyata keçirmişdik. Bugün isə doğma Bakıda bunu həyata keçirir. Amma biz bunlara bütün Avropada olan sərgilərimiz açıq havada idi və Bakıda da ilk dəfə açıq havada həyata keçirir. 14 may tarixində agentliyin tərəfdaşlığı ilə Qlobal Cənub QHT platformasının baş assambleyası keçiriləcək. Mayın 16-sında agentliyin təşkilatçılığı ilə Türk dövlətlərinə üzv ölkələrin ikinci həmrəylik forumu təşkil olunacaq və 19 may tarixində ümumiyyətlə WUF-ların tarixində ilk dəfə olaraq WUF 13 QHT forumu təşkil olunacaq ki, bu forumda da 100-dən artıq ölkədən qeyri-hökumət təşkilatının iştirakı nəzərdə tutulub.